Mariflendirici bir sujetimiz olacaq. Koronavirusla qripi. Adətən koronavirusa yoluxanlar bəziləri deyir ki, mən bunun qripdən heç bir fərqini görmədim. Elə qrip kimi keçirdim deyirlər. Yox, bu qrip, bu koronavirus nədirsə, bu mənim axırıma çıxdı. Dadı da bilmədim, iyi də bilmədim, baş ağrısı bir yandan, digər fəsadları özündə göstərən xəstələrdə oldu. Yəni, əslində, immunitet baxımından, bunu əvvəldən demişdilər ki, insanların immunitetinə görə keçirmə ağırlığı da fərqlənir. Əlbəttə. Biz də ümumiyyətlə bu koronavirusla qripin fərqini araşdırmağa çalışmışıq. İkilə yaxındır dünyanı ağuşuna olan taclı bəladan qurtulmaq üçün insanlar hələ də çıxış yolu axtarır. Bu virusun yaşatdığı əsas problemlərdən biri əlamətlərini respirator viruslarla demək olar ki, eynilik təşkil etməsidir. Lakin mütəxəssislər respirator virusları fərqləndirən əsas əlamətləri bu cür qeyd edir. Əsasən, birinci növbədə burun axması, selik qışlarından ifrazatının axması, gözlərin qızarması, burun udlaqda xoşa gəlməz hissiyat, dolğunluq hissiyatının daha çox olması, axıntının çox olması. İndiki dövr üçün, bu saatki infeksiya üçün, hal-hazırda bu saat tüyan eləyir Azərbaycanda, bunlarda çox yüksək qızdırmanın olmaması. Turan Hospitalın həkim terapevti Tariyə Səfiyev bildirir ki, koronaviruslu xəstələrdə əsas əlamətlərdən biri kəskin halsızlığın olmasıdır. Koronavirus infeksiyasında iştahsızlıq kəskin olur. Əzələ ağrıları, bel ağrıları, kürək ağrıları, sinə ağrıları. Amma yuxarı tənəfüs yollarında çox ciddi dəyişiklik olmur. Biraz boğaz ağrısı olur da qısa müddətdə keçir gedir. Sonraki günlərdə iydad itməsi olur və onlarda uzun gedir adətən, əgər koronavirusda. Bundan başqa trombositlərin kəskin emməsi də koronavirusun göstəricisidir. Hazır ki, respirator virusların müalicə üsulu daha asandır. Əsaslı müalicə ağırlaşma yoxdursa, demək olar ki, yuxarı tənəfüs yollarının infeksiyalarında, virus infeksiyalarında tələb olunmur. Çoxlu maye qəbulu, isti saxlamaq, əlavə soğuq dəyməli, bədənin soyumaqdan gözləmək, mürəbbəli çay içmək və belə şeylər. Ağırlaşmalar olursa, onda antibiotik terapiya zad lazım olur.